Azərbaycanda məhsul yığımı başa çatmış sahələrdə təkrar qarğıdalı əkinləri aparan fermerlərə dəstək veriləcək. Nazirlər Kabineti təkrar qarğıdalı əkinləri üçün toxum təminatına dəstək məqsədi ilə 2020-ci ilin dövlət büdcəsində nəzərdə tutulmuş ehtiyat fondundan Kənd Təsərrüfatı Nazirliyinə 5 milyon manat vəsait ayırıb. Sərəncama əsasən məhsul yığımı başa çatdıqdan sonra təkrar qarğıdalı əkinləri aparan fermerlərə hər hektara görə 60 manat olmaqla bir dəfəlik vəsait ödəniləcək. Bu vəsait fermerlərin qarğıdalı toxumuna olan tələbatını böyük bir hissəsini ödəmiş olur. Qarğıdalı əkinləri torpaq iqlim xüsusiyyətləri nəzərə alınmaqla suvarılan ərazilərdə aparılmalıdır və istər bu sahələrin seçilməsi, istərsə də sahələrin suvarma suyu ilə təmin olunması üçün artıq müvafiq dövlət qurumlarına, yerli icra hakimiyyəti orqanlarına tapşırıqlar verilibdir. Nazirlik rəsmisi bildirib ki, qarğıdalı toxum almaq üçün nəzərdə tutulmuş vəsait elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçmiş fermerlərə veriləcək. Bu sənəncam taxıl biçini başa çatdıqdan sonra boş qalmış sahələrdə təkrar qarğıdalı əkinlərinin aparılmasını stimullaşdırmaq məqsədi daşıyır. Dövlət tərəfindən ayrılan vəsait, yəni hər hektar üçün nəzərdə tutulan 60 manat elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçmiş fermerlərə veriləcək və fermerlər toxumu özləri almalıdırlar. Dövlət tərəfindən ayrılan vəsaitin isə Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən fermer kartlarına köçürülməsi nəzərdə tutulur. Bu vəsait 2020-ci ildə bir dəfə olmaqla veriləcək. Mayın 1-nə olan məlumata görə bu il 21 min hektar ərazidə yazlıq qarğıdalı əkini aparılıb. Bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 14% artıqdır. Hazırda yazlıq qarğıdalı əkinləri davam edir. Operativ məlumata görə isə mayın 24-ünə dək 30 min hektardan artıq sahədə qarğıdalı əkilib. İqlim xüsusiyyətləri Aran İqtisadi rayonunda arpa biçini başa çatdıqdan sonra 100 min hektara yaxın sahədə təkrar qarğıdalı əkini aparmağa imkan verir. Dövlətin verdiyi dəstək sayəsində təkrar əkin sahələrinin artacağı gözlənilir ki, bu da heyvandarlıqda yem tədarükünün təşkilinə təsir göstərəcək.